Abşeron rayonunda sahibkarlığın inşafı üçün hər cür şərait yaradılıb. Buna misal olaraq, Məhəmmədi kəndi ərazisində 2011-ci ildən fəaliyyət göstərən Bakı çörək zavodunu göstərmək olar. Xüsusilə vurğulayaq ki, müəssisə sahibkarlığa kömək milli fondu tərəfindən verilmiş güzəşli kreditlər əsasında inşa etdirilib. Sex rəisi Niyyətəğa Əliyev bizimlə həm söhbəti zamanı bildirdi ki, adı çəkilən çörək zavodu gün ərzində təxminən 5000 ədəd çörək istehsal edir. Təcrübəli yüksək ixtisaslı kadrların fəaliyyət göstərdiyi zavodda bütün sanitariya, gigiyenit və texniki qaydalara riayət etməklə Türkiyə istehsalının avadanlıqlarının köməkliyi ilə əhalini yüksək keyfiyyətli çörəklə təmin edir. Diqqətə çatdırıldı ki, əldə olan xammal xüsusi laboratoriyadan keçirilir. Un ələndikdən sonra ona su alında duz əlavə edilərək yoğrulmağa buraxılır. Yoğrulan xəmir kəsim maşına vurulur və kündə şəklində hazırlanaraq rəflərə yığılır. 45 dəqiqə müddəti bitdikdən sonra kündələr pes ötürülür və nəzərdə tutulmuş vaxt ərzində yüksək keyfiyyətli çörək istehsal edilir. Məlumat üçün deyək ki, Bakı çörək zavodu işini günün tələbləri səviyyəsində qurmaqla əhalini yüksək keyfiyyətli çörəklə təmin edir. Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.